Sumqayıt şəhərində ilk dəfə olaraq Sum Modern Dental Klinikdə 3D panoram rentgen istifadəyə verilib. Bu münasibətlə Finlandiyanın Plan Mega şirkətinin texniki konsultantı Dimitri Zaikinin iştirakı ilə elmi praktiki konferans keçirilib. Konferansa Sumqayıtla yanaşı digər şəhərlərin eyni zamanda bir sıra ölkələrin də stomatoloqları dəvət olunub. 3D ümumiyyətlə stomatologiyanın müasir nailiyyətlərindən biridir. Çox sevindirici haldır ki, biz artıq bu Sumqayıt əhalisi üçün bu sistemi tətbiq edəcək, bu pasientlərimiz şəhərə, Bakıya getmədən burada bu diaqnostikadan istifadə edəcək. Bundan başqa biz rəqəmsal otağa fəaliyyətinə başlayırıq. Rəqəmsal otağın üstünlüyü ondan ibarətdir ki, əvvəllər pasientlərimizdən ölçü alardı, ölçü götürərkən ağızda hər hansı bir yad cisim daxil edilərsə, indiki sistemdə artıq ağız boşluğunda həkim tərəfindən yonulmuş dişlər skan edilərək, bir neçə qısa müddət ərzində, hətta bir gün ərzində, bir neçə gün ərzində pasientlərin yonulmuş dişlərinin üzərinə qısa müddətdə diş düzəltmək olur. Bu daha komfortluqdur, rəqəmsal otağın üstünlükləri yüksək nəticədir. 3D kompüterli tomoqrafiya bu bizə pasientlərimizin çənəsinin 3D modelini almağa kömək eləyir və həmin 3D model üzərində gələcək əməliyyatlarımızı rahat və dəqiq planlamağa imkan yaradır. Bu bizim şəhərimizdə bir ilkdir. Bildirək ki, konferans öz işini 2 gün davam etdirəcək. Klinikamıza Plan Mega şirkətindən mütəxəssis dəvət olmuşdur. Dimitri Zaykin. O klinikamızda 2 gün ərzində rəqəmsal otaqda alətlərin, avadanlıqların istifadəsi və tətbiqi haqqında 2 günlük kurs keçəcəkdir. Kursumuza xarici ölkələrdən, Rusiya Federasiyasından və yaxın şəhərlərdən, Bakıdan gələn həkimlər vardır. 50-yə yaxın həkim iştirak edir. Elvin Qudratov, Şəmistan Fikrətli, Valid Bəxtiyaroğlu, Dünya TV.